BMT Təhlükəsizliyi Şurasındakı müzakirələr birmənalı olaraq Azərbaycan diplomatiyasının qələbəsi və Ermənistan dövlətinin iflası ilə nəticələndi. Bu fikri millət vəkili Nizami Səfərov Reala müsahibəsində bildirdi. Onun sözlərinə əsasən Bakının bütün addımları beynəlxalq hüquq çərçivəsində olduğundan çağırılan təcili iclasda aşkar şəkildə üstün olan tərəf Azərbaycan idi. Məsələ burasındadır ki, Azərbaycan Respublikası Laçın dəhlizində müəyyən tədbirlər həyata keçirir və həyata keçirilən bütün tədbirlər beynəlxalq hüququ müstəvidədir. Və müzakirələr də Azərbaycanın nümayəndə heyəti bunu parlaq şəkildə ifadə elədi. Laçın dəhlizi yüklərin, insanların sərbəst hərəkəti üçün açıqdır. Sadəcə öncədən bu dəhliz erməni yaraqlılarının bura silah-sursat daşıması üçün istifadə edilirdi. Və şübhəsiz ki, Azərbaycan buna son qoymalıydı. Və Azərbaycan Laçın dəhlizində sərhəd buraxılış məntəqəsinin formalaşdırılması beynəlxalq hüquqa tamamilə uyğun idi. Və 10 noyabr 2020-ci ildə imzalanmış bəyannaməyə də uyğun idi. Çünki həmin bəyannamənin 6-cı maddəsində, 6-cı bədnində göstərilirdi ki, Azərbaycan Laçın dəhlizindən insanların nəqliyyat vasitələrinin sərbəst hərəkətini təmin etməlidir. Azərbaycanın BMT-dəki daimi nümayəndəsi Yaşar Əliyevin faktlara söykənən güclü arqumentləri nəinki üzv ölkələrdə obyektiv təəssürat oyatdı, həmçinin əvvəllər beynəlxalq təşkilatlarda qəbul edilən anti-Azərbaycan xarakterli qərəzli qətnamələri də qüvvədən saldı. Bu eyni zamanda, yəni dünən keçirilən müzakirələr həmçinin əvvəlki dövrlərdə Avropa Şurasının Parlament Assambleyası tərəfindən, Avropa Parlamenti tərəfindən qəbul edilən anti-Azərbaycan qətnamələrin də fiyaskosuydu və fiyaskoya uğramasıydı. Və bu bir daha onu göstərdi ki, Azərbaycan haqlı mövqə tutur və onun həyata keçirdiyi bütün tədbirlər beynəlxalq hüquqla uzlaşır. Bir xatırlayın, Ermənistan bu təcili iclasa necə xüsusi təmtəraqla hazırlaşırdı. Aylarla aparılan qarayaxma kampaniyaları, müxtəlif xarakterli təxribatlar, manipulyasiyalar, erməni diasporunun arası kəsilməz aksiyaları. Bəs nə oldu? Aydın məsələdir ki, bu ritorik sual ermənilərin məntiqsiz əməllərinə çox yaraşır. Toplantıda üzv dövlətlər Azərbaycanın ərazi bütövlüyünə hörmət ifadə etdi və Ağdam yolunun açılmasını vacib saydı. Bu yolla təşkilat təsdiq etdi ki, bu məsələ heç müzakirəyə belə çıxarılmamalı idi. Ermənistan nəhayət anlamalıdır ki, Azərbaycana qarşı apardığı istənilən kampaniya əks təsirlə nəticələnir. Hər dəfə Bakının beynəlxalq nüfuzu daha da artır, İrəvan isə fiyaskoya uğruyur. Beynəlxalq hüquq Azərbaycanın tərəfində olduğu müddətdə bu ssenari belə də davam edəcək.